Bu bahar Azərbaycana bir başqa gəldi. Bu yaz zəfər yazımızdır. Uzun illər idi ki, Novruz bayramını Qarabağda, Şuşada qeyd edək deyə hamımızın ürəyində bir arzu vardı. Və bugün arzularımız Çin oldu. Bu yaz Azərbaycan Prezidenti xalqa təbrikini Şuşadan çatdırdı. Prezident İlham Əliyev öncə Novruz bayramı münasibətilə Azərbaycan xalqını təbrik edib. Xalqa xoş arzularını çatdıran dövlət başçısı milli bayramımız olan Novruzu Şuşada keçirməyin önəmindən danışıb. Əziz bacılar və qardaşlar, mən sizin hamınızı Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Bu il Novruz bayramını biz Şuşada Cidir düzündə qeyd edirik. Bu tarixi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. 28 ildən sonra biz Şuşaya qayıtdıq. Novruz bayramını Cidir düzündə qeyd edirik. Tarixi ədaləti bərpa etmişik. Prezident İlham Əliyev 44 günlük müharibədəki qələbədə ölkənin inkişafı ordunun gücü qədər xalqın ruh yüksəkliyinin də həllici rol oynadığını bildirib. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib. Amma hər kəs bilməlidir ki, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetirib, deyə dövlət başçısı vurğulayıb. Son illər ərzində vətəndaş müharibəsindən sonra bugünə qədər ölkədə gedən proseslər xalqımızı birləşdirdi. Vahid ideya uğrunda, vahid amal uğrunda, torpaqlarımızın azad edilməsi amalı uğrunda xalqımızı birləşdirdi və bu milli birliyi, milli həmrəyliyi biz təmin edə bildik. Bu olmasaydı, bu qələbə də olmayacaqdı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlıq göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Prezident İlham Əliyev həmçinin qeyd edib ki, onun üçün torpaqların azad olunmasından daha öndə heç bir vəzifə olmayıb. Prezidentlik dövrünü məhz buna həsr edib. Bütün qərarlarımın arxasında bu məqsəd var idi. Hazırlaşdıq, gəldik və düşməni məğlub etdik, deyə dövlət başçısı bildirib. Biz hazırlaşmalıydıq. Şuşa bizi gözləyirdi. Amma biz elə gəlməliydik ki, bir dəfəlik bu məsələni həll edək. Hər bir qərarın arxasında bu məqsəd dayanmışdır, bu hədəf dayanmışdır ki, bu addım bizi qələbəyə yaxınlaşdıracaqmı, yoxsa yox? Və deyirdim ki, hər birimiz hər gün qələbəni yaxınlaşdırmalıyıq. Yaxınlaşdırdıq, hazırlaşdıq, gəldik, düşməni məğlub etdik, məhv etdik, gəlmişik və burada dayanmış. Müzəffər ordunun Ali Başkomandanı kimi dayanmışam qədim Azərbaycan torpağında. Və heç kim bundan sonra bizi buradan çıxarda bilməz. Prezident İlham Əliyev Ermənistanın Şuşada torpaq iddialarına baxmayaraq, mənimsədikləri torpaqlarda bərpa işləri aparmadıqlarından danışıb. Ermənistanın tarixinin yalandan ibarət olduğunu deyən dövlət başçısı, Şuşa bizim şəhərimizdir. Saxta alimlər, fırıldaqçı dairələr nə qədər desələr də tarix var, deyə vurğulayıb. Tarixi abidələr sökülüb, məscidlər sökülüb, bir neçə eybəcər bina tikilib. Faktiki olaraq burada heç bir tikinti aparılmamışdır. Ancaq Sovet vaxtından qalan o xruşovqalarda məskunlaşmış 2000-ə yaxın erməni yaşayırdı. Onların da böyük hissəsi hərbiçilərdir, onların ailələri. Əgər bu erməni şəhəri idisə, niyə ermənilər gəlib burada yaşamadılar? Əgər erməni şəhəridir, niyə belə bərbad günə qoyublar? Niyə talıyıblar Şuşanı? Niyə 28 il ərzində bərpa etməyiblər? Xeyriyyətçilər bunu etdilər, xeyriyyətçilər bunu etdilər, ora pul verirlər, buna pul verirlər. Marafonlar keçirirlər. Hər il 10 milyonlarla dollar pul yığırdılar.
İndi bilinir ki, o pullar keçmiş rəhbərliyin cibinə gedirdi. Burada olan səfalət bəlkə də dünyanın heç bir yerində yoxdur. Dövlət başçısı işğaldan azad olunan ərazilərdə aparılacaq bərpa işlərinə də diqqət çəkib. Artıq bu torpaqların bərpa planının hazırlandığını qeyd edib. Şuşada olarkən artıq verdiyim tapşırıqların yerinə yetirilməsiylə tanış oluram. Və nəinki Şuşanı, bütün azad edilmiş torpaqları bərpa edəcək. Quruculuq işləri başlanmışdır. İnfrastruktur layihələrindən start verilmişdir. Ziyanın hesablanması aparılır. Birinci növbədə Ağdam şəhərinin və Ağdam rayonunun bütövlükdə baş planı hazırlanır. Onun ilkin versiyası mənə təqdim edildi, mənim tapşırıqlarımı nəzərə almaq şərti ilə. İndi bunun üzərində iş gedir. Yaxın gələcəkdə baş plan təsdiq olunacaq. Ondan sonra bərpa işləri başlanacaq. Bütün azad edilmiş torpaqlar. Dövlət başçısı xalqımızın 21-ci əsrin müharibəsini apardığını, düşməni məhv etdiyini, Ermənistan ordusunun artıq yox olduğunu bildirib. Dövlət başçısı xanımı Mehriban Əliyeva və qızları Leyla Əliyeva ilə Tonqal ətrafında xatirə fotosu da çəkdiriblər.